çalışan istedim. Mənə kömək edin. Yalvarıram ki, balamın malicəsi olsun. Gedib heç kəs nə quruq eləməsin. O quruq eləyir. Başqasının qapısına girir. İndi qanmır. Həkim deyir ki, çox geç gitiribsən. Əqli küsürü var. Kimisi deyir, atam bilmirəm. O mənim evladımdır. Nə dər atım, nə dər eləyim. Olmur. Atmaq olmur. Mənim canımdan bir parçadır. Mən çox bir bəxtsiz biriyim. Heç bir şeydən yarımamışam. Gəldim mi yaradım? Amma evladımdan keçə bilmərim. Canımdan keçərim onlardan keç. Çünki onlardan başqa heç kimim yoxdur. Kanalımıza müraciət edən Ağstafa rayon Xətai kənd sakini Ramilə Nağıyeva bildirir ki, iki övladı var və oğlu əqli qüsurludur. Ana əlavə edir ki, övladının müalicəsi üçün maddi gücü çatmır. Yaşadıqları evin vəziyyəti ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq heç bir köməklik göstərilməyib. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edərək, onun övladının sağalması üçün yardım edilməsini xahiş edir. Mən icra, oranın icrasına neçə dəfə baş vurub getmişəm. Yəni ki, orada demişəm şikayətimi, evimin şəraitini. Amma bir an yaşlı anam var, xəstədir. Oğlumun xəstəliyi də 12 yaşı var, beyni qalıb 3-4 yaşında. Prosto gecikdirmişik. Getdiyim yerdə cahildilər, nənəsi, atası. Yəni, yaxşı insan olsa evladının bu vəziyyətə gətirdirməzlər. Əgər bir qadın bir kanala çıxırsa, xalqın önündə onlara yalvarıb, onlardan kömək istəyirsə, hökumətə üz vurub, icraya gedib yalvarırsa, o qadının ehtiyacı var. O qadın kefindən gedib yalvarmır. Mən ana olduğum üçün hər kəsin önündə yalvarıram. Laf qürurumu belə sındırıram evladım üçün. İstəyirəm ki, evladıma kömək eləyəsiniz. Sizdən xahiş edirəm. Yəni, bir ana kimi evladıma atmıram ki, evladımın üçün, evladımın yaşamağı üçün ən azından mən istəyirəm balam iki şeydən birini qansın. Bir yekə oğlandır, boylu, puxurlu uşaqdır. Sadəcə əqli küsürü var. Mən neyim? Allahın yaratdığı budur. Gücüm çatmır. 5 manata gündəlik ev təmizləməyə gedirəm. Kirə pulumu verim, şıx pulumu verim, qaz pulumu verim. Yoxsa uşağın gedir, həkimə gedəcəyi 150 manat girəcəyi. Onu mu verim? Mən neyim? Bax, siz mənə deyin, gör. Bir ana kim neyim? Qadın olanda nə olur ki? Qadını başa düşmək lazım. Dəstək olun ki, qadın pis yola düşməsin. Mən sadəcə mücadilə niyə eləyirəm, niyə yalvarıram, niyə boynum əyirəm? Evladım üçün sizdən xahiş edirəm. Prezidentim, məni görürsənsə, səsimə səs verin. Mənə köməklik eləyin, nə olar? Bu uşağa köməklik eləməyəsiniz, kim eləyəsiniz? Əgər mənim arxamda adamım olsa, mənim imkanım olsa, mən heç vaxt özümə əksilib çıxmaram. Balam üçün əksilirəm, balam üçün dilənirəm. Balam üçün yeri gəlsə fəhləli eləyirəm, bir şey ki, şoğumun həyatı yaxşı olsun. İnanın ki, mənə indiyənə qədər mən özüm üçün yaşamamışam. Özüm üçün həyatdan heç nə istəməmişəm. Yalvarıram sizə imkanlı şəxslərə, xahiş eləyirəm ki, mənə köməklik eləyin. Nə olar, bir ana kimi məni başa düşün, anlayın. Balalarım üçün istəyirəm, uşaqlarımın xatirinə istəyirəm. Onlar üçün mən hər şey eləyərəm, onlar üçün fəhlilik eləyərəm. Onlar üçün mən hər zülmə qatlanıram. Bu günə qədər dözmüşəmsə, ayaqda durmuşamsa, evladlarım üçün dözmüşəm. Nə olar sizdən? Çox yalvarıram sizə, mən başa düşənlər, evladı xəstə olan ananlar, imkanlı ananlar, imkanlı şəxslər, nə olar, məni tək qoymayın, səsimə səs verin. Ən azından evladım mənim iki sözümün birini başa düşsün, evdə qoyuram, qaçıb gedir. Yəni, işə gedəndə gəlirəm ki, evdə yoxdur, girir maqazinə oğurluq eləyir, gah kimisə oyuncağını götürür, qırır, uşaqdır, oyuncağı yoxdur, paltarı yoxdur. Bir dəfə alıb yedizdirəndə bir dala yedizdirə bilmirəm. Fəhləlik eləyirəm, bəlkə də əysilmişəm bu günə qədər, bəlkə çox hakarətlər uğramışam. Qaynənəmin qapısında çox zülümlərə dözmüşəm, bağlarım, amma yenə onların ürəyini aça bilməmişəm. Çünki gücüm yetmir, onlar cahil insanlardır, qaynənəm, yoldaşım. Ona görə mən uşağıma görə ayrıldım ki, uşağıma malicə elətdim. Ondan sonra özüm köməkliyi çalışdım ki, işləyim, uşağıma malicə elətdim. O da gücüm bir dəfə yetdi, bir dəfə yetmədi. Xahiş edirəm sizdən, prezidentim. Mənə köməkliyi elə, mənim balam üçün köməkliyi elə. Mənə yox, mənim balamı qutarmaq üçün sizə yalvarıram, diz çökürəm. Bir ana evladının yaşaması üçün qürurunu da yaxlayar, onurunu da yaxlayar. Hər şeyindən keçən heç bir evladı üçün. Mən nə ev istəyirəm, nə maşın istəyirəm. Nə mülk istəyir, heç bir şeydə gözüm yoxdur. Sadəcə evladımın yaxşı olmağını istəyirəm. Məni görən insanlar, əgər ürəyinizdə mərhəmət hissi varsa,
bir ananın ürəyini atmaq istəyirsinizsə, bir balanı sevindirmək istəyirsinizsə, körpənin günahı yoxdur. Xahiş edirəm sizdən, çox çarəsiz qalmışam. Əgər mənim imkanım olsa, heç kəsə yalvarmaram, heç kəsin qarşısında boyun əymərəm. Evladım üçün ölərəm də. Amma sadəcə gücüm yetmir. Gücümün yetdiyi onların heç bir boğazını da təmin tam edə bilmirəm. Fəaliyyətlə nə qazanasıyam? Uşağı evdə qoyub gedə bilmirəm. Burada qonşu var, onun yanına bir dəfə qoyanda o da öz işini, gücünü görür, uşağa baxa bilmir, evdən qaçıb gedir. Mənə kömək olun, dəstək olun, çox xahiş edirəm. Nə olar? Çəkəm, çox çarəsizəm. Məni görən insanlar sizdən yəni heç nə istəmirəm. Yəni nə pul istəyirəm, nə bazarı. Mənim uşağıma kömək olun ki, atasına möhtac olmasın. Nənəsinə möhtac olmasın, qoy qarqa möhtac olsun, qoy insanlara möhtac olsun, amma o cahillərə möhtac edə bilməm balalarımı.